Hər vaxtınız xeyirli olsun. Hansı saat aralığından izləməyinizdən asılı olmayaraq sözün əsl mənasında hər vaxtınız xeyirli olsun. Sizi xoş gördük, biz də xoş gördük, çünki artıq 40-cı podcastımızda görüşürük. Bu dəfə soruşacağım bu 40-cının xətrinə. Necəsiz Əli müəllim? Əlayam, çox sağ olun. O sözümü keçdim, gördünüz. Çox minnətdarım. Yubileydə keçmək lazımdır. Yubileydə olardı. Xeyirli uğurlu olsun. Çox şadam ki, artıq biz 40-cı buraxılışdır ki, izləyicilərimizlə birlikdəyik və bu davamlı şəkildə gedirik, davamlılıq var. Tətilə belə çıxmadıq. Eynən, yəni üst-üstə toplasaq, mən bir dəfə saydım əslində, təqribən bəlkə bir 43-44 saatlıq bir marketinlə bağlı ümumi, belə deyək də, yazımız var artıq və mən düşünürəm ki, bu heç də az deyil, yəni. Bu sektorda ilk qədəmlərini atan insanlar üçün və yaxud da ki, belə mütəxəssislər üçün də kifayət qədər geniş bir materialdır. Məncə, faydalanırlar. Eyni şəkildə qatılıram. Əlavəm yoxdur, onsuz da kifayət qədər məlumat verdiniz, amma ayrıca bir qürur duyuram ki, o da kanalında yayınlanır. O ayrıca bir qürur duyuram ki, yaxşı ki, o vaxt müəllim görüşdük bu məsələni həll elədiyi. Həqiqətən, çox sağ olun ki, də siz dəvəti qəbul ediniz və siz, necə deyərlər, daha çox dəstək oldunuz. Mən yadımda da, mən layihə ilə bağlı danışanda, siz deməz ki, hə, edərik, nə vaxtsa olar, siz nə vaxt başlayırıq, nə vaxt start veririk, nə oldu, niyə gözləyirik? Mənim o xasiyyətindən nələ gələyirik, yəni lampa yandısa tez vaxt itirmədən eləmək lazımdır. Bəli, bəli və artıq dediyiniz kimi, yəni 44 saatlıq bir material təqdim etmişik, istər sahibkarlara, istər marketing mütəxəssislərinə, istər marketingə yeni başlamaq istəyən tələbələrə və yaxud da gənclərə və yaxud da ki, ola bilər ki, artıq işini müəyyən bir yaşa çatıb və deyir ki, yox, mən marketingə daha çox yönəlmək istəyirəm mənim kimi və yaxud da ki, bəli, qeyri sahədədir, sadəcə bu marketoloq gəlir hər dəfə nəsə danışır mənə, bir baxın bu verilişlərə görüm nədir bu, bəli. Anlamaq istəyənlər üçün bəlkə faydalıdır. Təsadüfən belə rastlamışsınızsa, yenə də çox sağ olun ki, bizimləsiz. Çox təşəkkür edirik. 40-cı buraxılışa özəl olaraq yenə də abunə olmağınızı və bəyənməyinizi istəyəcəm. Və Vüsalı da xüsusilə qeyd edirəm. Dayanmadan bizimlə birlikdədir, 40 buraxılış. Yox, 40 yox, 39 buraxılış. Birində bizi buraxıbdır. Birində bizi atıb getmişdi. Çox təşəkkür edirəm, həqiqətən Vüsal. Yəni, sənin mənim layihələrimdə yerin ayrıdır, amma bu veriliş deyil də, on başqa verilişdə səninlə dərdləşib danışar. Bəli, bizim bugünkü buraxılışa özəl çox maraqlı bir qonağımız və çox maraqlı bir mövzumuz olacaq. Elədir ki, uzatmıram, çox danışmayacağım. Biz hər zaman belə daha fərqli bir giriş eləməyə çalışırıq. Amma qonağımın ağırlığı elədir ki, mən çox zarafat eləyə bilmirəm. Sizi bilmirəm, əlim, amma mən heç çox zarafat eləyəm. Mən çox rahat eləyə bilirəm. Mən, demək, Orxan bəylə uzun illərdir tanışam. Bəlkə də, bilmirəm, bəlkə də bir 10 ildən artıq. İzləyirəm fəaliyyətini, çox fəxarətlə izləyirəm və bilirəm ki, Orxan bəyin kifayət qədər çox ciddi portfeli var və portfeldə də çox gözəl işlər var. Düşünürəm ki, Azərbaycanda yaranan, belə deyim də, kreativ agentliklərin önündə gedən agentliklərdəndir. Həmçinin bir tarixçəsi var. Yəni, dünən yaranıb da birdən-birə böyüyüb, yox olub ya böyüyüb qalan agentliklərdən deyil. Davamlı, necə bizim buraxılışlar kimi onların da bir davamlılığı var və onların da bir dəstəxətti var bazarda. Düşünürəm ki, bugünkü buraxılışda Orxan bəyin fikirləri izləyicilərimiz üçün çox faydalı olacaq. Bəli, eyniliyindən odur ki, çox gecikdirmədən, agentlikdən söz düşmüşkən, mən istərdim tərəfdaşımıza da təşəkkür edək. Çünki həqiqətən də onlar da agentlik olaraq bizim Marketing Talks-un səhifələrini yaradıblar. Və buna görə xüsusi təşəkkür edirik Vüqar bəy və komandasına, Lidlaba təşəkkürlər, onların nömrələrini və mail adreslərini yerləşdirəcəm. Lidlab agentliyi də yeni yaramış bir agentlik deyil, 12 ildən artıq bazarda artıq fəaliyyət göstərirlər və bu da az bir müddət deyil ki, bazarın nəbzi tutsunlar. Hər zaman bu sözü təkrar edirəm, çünki dəfələrlə vurğulanmalı olan bir məqamdır. Bizim də kiçik bir iş birliyimiz olmuşdu, çalışdığım əsas iş yeri ilə bağlı. Hələ əslində iş birliyi yox, tam olaraq hələ görüşmə olmuşdu və işinə yanaşmasından belə çox məmnun qaldım və dedim ki, yəni boşuna tərifləmirik də, həqiqətən də o deyir, məhsuldan istifadə edib, xidmətdən istifadə edib onun faydalarını bildirmək daha uyğundur bizə. Biz də Marketing Talks olaraq sadəcə elə belə tərəfdaşları yox, xüsusi tərəfdaşları seçirik. Media Fabrikada təşəkkür edirik və elə isə başladıq. Başlayalım. Orxan bəy, necəsiniz?
Yaxşıyam, siz necəsiniz? Yaxşı olun. Çox sağ olun, gəldiniz, dəvətinizi qəbul etdiniz. Sizin bu necəsiniz sual mövzunuz var, bir serial kimi gedir. Nəhayət, mən qonaq oldum. Bugün sizdə soruşdu. Tilsim də 40-cıda, təzəlikcə də 40 yaşım olub, çox maraqlı bir təbrik edirik sizi. Bir də 40 yaşı qeyd eləmirlər, mən indi sizin podcastda demək olar, qeyd edirəm. Yəni, burada olmağınız da bir xüsusiyyətdir. Yaşa yadda qalan eləyən amillərdən biri olar inşallah. Çox sağ olun dəvətiniz üçün, təşəkkür edirəm, xoş sözləriniz üçün də minnətdaram. Biz təxminən səhvərimizə 2011-dən tanışıq, səhv atıramımızda artıq bir xeyli tarixi var, bəli. Bir daha təşəkkür edirəm, bilirəm ki, işiniz sıxdı, qrafikiniz sıxdı, görüşlərdə olursunuz, çəkilişlərdə olursunuz, özü də mövsüm başlayır artıq, bilirik ki, sentyabr ayından başlayır, bu döngü bir də yanvar ayına qədər, hətta sonra bir ay maksimum fasilə verir, sonra yenidən başlamış olur. Çox sağ olun ki, vaxt ayırıb gəldiniz. Bizim bugünkü mövzumuz reklam işinin, reklam agentliyinin işinin təşkili ilə bağlıdır və düşünürük ki, ən maraqlandı, yəni hər kəsi maraqlandıran sualların cavabını sizdə tapmış olacaq və... Amma biz suallara başlamadan əvvəl sizdən rica eləyəcəyəm. Biz sizi tanıyırıq, amma bizi izləyənlər də sizi tanısın, özünüzü tanıdardınız. Hətta tanıtma keçməmişdən qabaq bir bağlıca dəqiqləşmə gətirim. Reklam işinin şirkətlərlə təşkilindən danışacaq. Okey, maraqlı mövzudur. Çox anlamadım. Mən Orxan Yusifov, xalq arasında Orxan Cüvarlı, digitalda Or Cüvarlı kimi tanıram. Çox adam, hətta bəzi insanlar da Or deyir, Orxan adı qalıb qıraqda, indi mənim orucumu fikirləşirlər yenəcə, or olaraq tanır. Orxan Cüvarlı 2007-ci ildən reklam sektorundayam, ixtisasa diplomatam. Ta uşaqlıqdan, belə deyək, klişə də olsa yazmaq, pozmaq bu işlərdən marağım olub və o məni reklam sektoruna gətirib. 2007-ci ildən kooperator olaraq başlamışam, daha sonra senior kooperator, baş kooperator, kreativ direktor olaraq. Və bir müddət bank sektorunda marketing manager təcrübəm də var. 2009-cu ildən Şamans şirkətini təsisiyəm, həm təsisiyəm və o vaxtdan da dayanmadan, durmadan demək olar işləyirik, artıq bir xeyli yol qət eləmişik, inşallah o qədər də ən azı düşünür ki, qət edək. Qeyd etdiyiniz kimi, biz də çox gördük gələn, səs salıb gedən. Biz çalışırıq yavaş-yavaş, amma sağlam addımlarla böyüyək və tövbə verək, xidmət göstərək. Yəni, əsasən, dediyim kimi, düşünürəm ki, ana məqamlar budur. Bir çox sahələrdə branding, kreativ kommunikasiya, video production, marketing strategiyası və s. mövzularda təcrübəli, zəngin iş portfoliyomuz var. Düşünürəm ki, tanımayanlar, izlənməyənlər, bundan əvvəl görməyənlər Şamansas səhifəsindən, saytından və ya Kreativ Şamans İnstagramından təxmini hansı istiqamətlərdə işlədiyimizi görə bilərlər. Ən çox, onu da vurğulayım ki, bank sektoru, qida sektoru, brendingdə güclü təcrübəmiz var. Təşəkkür edirəm, buyurun. Çox sağ olun. Elə isə ilk sualıma keçmək istərdim. Burada əslində, müəllim, sizdən də bir cavab gözləyəcəm hər zaman olduğu kimi, çünki təcrübələrinizə ehtiyacımız var. Bilirəm ki, siz də bu məsələ, sizinlə çalışdığım müddətdə mən də bilirəm ki, bu məsələyə nə qədər həssas yanaşırdı. Söhbət briefdən gedir. Mən indi sıfırdan başlamayacağım ki, agentlik nədir, nə iş görürlər. Onsuz da kifayət qədər bu verilişi izləyənlər bilirlər ki, production agentlik hansı işləri görür. Brief məsələsi istər şirkət tərəfindən, istər agentlik tərəfindən ən həssas nöqtələrdən biridir deyə düşünürəm. Çünki doğru brief əsasında iş ərsəyə gəlir, doğru iş ərsəyə gəlir. Bəzən olur ki, agentlik tərəf, daha doğrusu şirkət tərəf briefi verir və təbii ki, indi burada mən hər iki tərəfin adından danışmış olacağam, hansısa tərəfin tutmamış olum. Öz məhsullarını, öz xidmətlərini bilirlər, tanıyırlar və onun əsasında brief hazırlayırlar ki, biz də bu məqamın qabardılmasını istəyirik. Amma agentliyə gedib çıxanda ya agentlik bəzən onu dəyişmək də istəyə bilər, düşünür ki, yox, gəlin bunun bu tərəfdən yox, belə bu şəkildə qabardaq. Yəni, yalnızca onların işi gələn yazı üzərindən ssenari hazırlayıb təqdim etmək deyil. Yəni, mən belə düşünürəm. Ola bilər, bəlkə də elədirsə də əksini deyə bilərsiniz. Brief məsələsində, briefi kim yazmalıdır? Brief, doğru brief necə olmalıdır? Özündə nəyi birləşdirməlidir? İndi xırdalığına qədər getməsək də əsas məqamları vurgulasaq. Sizdən çox üzrəm, sizdən agentlik tərəfdən, production tərəfdən, sizdən isə müəllim, elə bir ki, şirkət daha tərəfdən. Əvvəl şirkət tərəfdən bəli, təcrübənizi. Belə deyim, brief özü bizim, məsələn, bizim sektorun, belə deyək də, əsas sütunlarından biridir. Doğru brief işin yarısıdır, mənim şey deyirəm. Sadəcə, bu briefin yaradılması prosesi o qədər individualdır. Yəni,
hər iki tərəf, mən bir dənə belə bir haşiyə çıxıram. Bizdə əsas məqamlardan, çətinliklərdən biri odur ki, tam oturuşmuş hər iki tərəfdə, şirkət tərəfdə də, agentliklər tərəfdə də tam oturuşmuş sistemlər, prinsiplər yoxdur. Aha. Bu bir problemimizdir. İkinci bir böyük problemimiz bizim sektorun, mən tərəfdən yaşadığım bəzən, bizim məsələn Şamansın belə bir strategiyası var ki, layihə, project is boss, belə deyək, qısaca ingiliscə desəm, project is boss, yəni hər iki tərəf, bunu həmişə pitching zamanında, görüşlər zamanında müştərilə danışırıq, biz hər iki tərəf, yəni biz cəbhələrdə deyilik bir-birimizə qarşı, bir komandayıq və bunu da Şamansda biz, indi Barcelona fanatı olduğumu bilən dostlar da bilir, tiki-taka strategiyası deyirəm. Tiki-taka nədir? Qısa paslarla uzun məsafə gedmək. Bu qapıdan o qapıya qısa paslarla gedilir Barcelona. Yəni, buradan götürmüşəm və düşünürəm ki, tam da ideal formada izah edir. Yəni, müştəridən hansısa formada brief alınır. Bu, ola bilər ki, tam ideal briefdir. Çox zaman ola da bilir ki, tam ideal deyil. Agentlik öz töhfəsini qataraq bu briefi daha da zənginləşdirirmi, doğru yola mı istiqamətləndirir? Ola bilər ki, əks tərəfdə də agentliyin verdiyi məhsula müştəri tərəfdən toxunuşlar olur və bu paslaşmalarla qola gedilir. Yəni, burada mən deyim ki, hər şey müştərinin üzərinə atılmalıdır ki, brief 100% düz olsun. Bu da olmaya bilər. Çünki müştəri də ola bilir ki, misal üçün, bugün FMCG sektorunda da sabah bank sektoruna gedir, digər tərəfdə tikintiyə gedir və s. və ilaxır. İndi briefdə haradasa nəsə çatışmazlıq ola bilər. Və mümkündür ki, agentlik o sahədə daha təcrübəlidir. Bugün. Amma 6 ay sonra, 3 ay sonra, 1 il sonra həmin marketdə olub, tam işə öyrənəndən sonra tam kamil şəkildə brief verəcək. Yəni, belə deyim də, qarşılıqlı ittihamlar var hal-hazırda sektorda. Yaşadığımız başarılar da var. Mən əminəm ki, müştəri tərəfdə agentliklərdən narazıdır, agentliklər müştəridən narazıdır. Burada bir konsensusa gəlmək lazımdır ki, hər iki tərəf oturuşmayıb. Yəni, bizdə reklam sektoru neçə ildir yaranıb? Təxminən götürülür ki, biz müstəqillikdən bu yana saysaq, 98-lərdən ilk agentliklər yaranıb milli. 98-dən bu tərəfə keçilən yol bizim iqtisadiyyatın da öz şəxsi öz problemlərinə, özünə xas problemlərə görə, bizim psixologiyamıza da millət olar və s. biraz lənk gedir də bizdə proseslər. Ona görə tutalım, haradasa Skandinaviyada 30 ildə gedilən yolu biz təəssüf ki, 60 ildə gedirik bəzən. Bunun da öz izləri var, məsələn. Yəni, çox arzu olan olardı ki, müştəri tərəfindən detallı, geniş agentliyi tam doğru yola yönəldəcək brief olsun. Olur mu? Olur. Amma olmayan da nümunələr var. Burada agentlik tərəfdə desək. Məsələn, bizim məsələn, agentlik tərəfdən, indi bəlkə biraz qırağı mövzuya girəm, yaşadığımız bir çətinlik, yəni onu da belə deyim ki, bilmirəm, bu bizim üçün çətinlik görünür, amma bəlkə də bir plusdur millət olaraq. Hamı istedadlı da zorundur. Marketing də kreativdir, kreativ də kreativdir. TikTok sayəsində görürük ki, artıq sıravi xalq da kreativ imiş, özündən nələrsə yaradır. Yəni, bugün biz 4 nəfərik hal-hazırda, 5 nəfərik. Bəlkə də mən okey yazmışam, siz də bilmirəm də. Bəlkə də araşdırsaq, siz şeir yazmışsınız, hekayə yazmışsınız. Hansısa formada bir yaradıcılığınız var. Bu da özünü biraz da ambisiya qatır. Marketing tərəfdə başlayır artıq kreativə qarışmağa ki, kreativ yazmışıq, kreativ ideyamız var və s. Yəni, özünü orada məhdudlaşdıra bilmir ki, bir şans versin, agentlik orada kreativ çıxarsın. Burada da biraz inciklik də ola bilir, yanlış istiqamətə yönləndirmə də ola bilir. Yəni, bunu mən çalışıram ki, öz işimizdə müştəri ilə partner, bayaq dediyim o, Project is Boss strategiyasını izah edilmə vəzirən ki, biz bir məqsəd üçün yola çıxır, bir qolu vurmaq üçün yeri. Yəni, təəssüf ki, görmüşük belə hallar bu 15 il ərzində ki, qarşı tərəf sizə hətta rəqib kimi baxır. Nəinki partner, padratçı, bəzən olub ki, rəqib kimi baxıb, niyəsə. Halbuki biz təbii ki, rəqib deyilik, hətta bir komanda yoldaşıq indi. Siz şirkət tərəfi olsanız, bir agentlik tərəfdə olsaq. Bu cür baxılanda sizə deyim ki, brieflər də çox rahat çözülür. Məsələlər də çox rahat həll olunur. Amma qarşı tərəfə rəqib kimi baxanda, ən ideal brief belə baxırsan ki, nəticəyə gətirib çıxarmaya bilir. İndi bunu çözmək üçün desəz ki, nə edilməlidir?
Çox fundamental işlər görməlidir. Yəni bu sadəcə belə deyim də peşəkar etikadan da kənar insan psixologiyasına bağlı bir şeydir. Hətta sizə deyim ki, cəmiyyətin aqressiyasının da təzahürləri var ki, məsələn, səhər işə gedir marketing menecer və ya kreativ direktor və ya müştəri təmsilçisi. Gün ərzində o səhər yığdığı aqressiyanı ola bilir ki, müştəriyə təzahür edə bilir. Ola bilir ki, briefin anlaşılmasında problemə gətirə bilir. Ola bilir ki, briefin yazılmasında nəyəsə səhvə gətirə bilir. Bu, dediyim kimi, biraz bizim işi də aşır. Yəni, biz indi durub danışırıq təbii ki, öz sektorumuzdan. Ki, böyük bir, məşhur bir sual var ki, niyə Azərbaycanda kreativ yoxdur? Də, bu, çox rastlaşdığımız sualdır ki, niyə, məsəl üçün, Amerikada bunu elədilər, İtaliyada bunu elədilər, hətta Türkiyədə filan şey elədilər, bizdə niyə yoxdur? Bizdə niyə yoxdur? Yəni, sadəcə demək ki, kreativ komanda bunu dərhal verməlidir, alınmır. Yol gedilməlidir. Bu dəqiqə bizim ən böyük yaşadığımız problemlərdən biri nədir? Kadrların ümumiyyətlə ölkədən çıxıb gedməyi. Yəni bir müddət əvvəl əgər narahatçılığımız oydu ki, agentlikdən şirkətlər kreativ komanda qurur, headhunting edirlər. İndi agentliklərdən də, həmin şirkətlərdən də Polşaya, Avropaya və s. ölkələrə gedilir artıq. Yəni bu artıq kiçik bir agentlik müştəri problemindən də çıxıb ölkə səviyyədə bir problemə çevrilir. Yəni durub onu təbii ki, bəlkə ola bilər subyektiv izləyicilərimiz də deyək ki, Orxan öz tərəfini saxlamaq üçün deyir. Amma yəni, sırf agentliyin, müştərinin də problemindən böyük bir problemdir bu dəqiqə bizim yaşadığımız şeylər. Elə, bu da gəlir insanlar arası necə ki, aqressiya görür, şirkətlər və agentliklər arasında da var. Təşəkkür edirəm, çox sağ olun. Əli müəllim, siz nə düşünürsünüz? Mən əslində... Brief, belə deyil, iceberg'in görünən tərəfidir fikrimcə. Problem əsas işin təşkilində yanaşmadadır. Yəni, nəyi demək istəyirəm? Ümumiyyətlə, hal-hazırda necə baş verir? Gəlin birinci ona baxaqda. Orxan bəy tam yaxşı qeyd elədi. Əslində, agentlik tərəfində də məsələ var. Şirkətlərin yanaşmasında problem var və s. Amma təcrübədə necə baş verir? İndi yanılıramsa, indi Orxan bəy düzəldər məni. Proyekt bazında işlənilir agentliklə. Yəni, proyekt oldu, qısa müddətdə çağırıldı, deadline-lar bəlinləndi, planlandı, iş falan, ora-bura production, release bitdi. Və agentlik getdi işin dalıcı, şirkət getdi işin dalıcı. Amma çox az sayda şirkətlər var ki, İndi tender əsasında, qeyri-tender əsasında, hər hansı bir formada özünün yol yoldaşını uzun müddətə seçir, bəlli bir müddətə, uzun dediyim bəlli bir müddətə seçir. Misal üçün, şirkət tender keçirir, ona kreativ reklam agentliyi lazımdır, məsələn. Ola bilər bu yerli, ola bilər, ola bilər xarici bazardan olsun, indi büdcəsinə görə ya da kriteriyalarına görə ola bilər. Həmin kreativ agentliyi ilə bir illik heç olmasa bir müqavilə bağlayır. Okay. Və kreativ agentliyi Orxan bəyin təbliğincə komandaya qatır, daxilə çəkir. Amma daxilə çəkəndə də bu tək daxilə çəkməklə məsələ deyil. Yəni, niyə daxilə çəkməlidir? Prosesə görə. Ümumiyyətlə, agentliyin əməkdaşları, ümumiyyətlə, bu prosesdə iştirak edən üçüncü tərəfin əməkdaşları partner olduğu şirkətinə nəfəs almalıdır. Necə nəfəs almalıdır? Yəni, bunun məhsulun, xidmətin duymalıdır. Yeri gələndə şirkətin elədiyi araşdırmaların içində hesab, belə deyək də, bir təqdimatlarda iştirak eləməlidir. Yeni kəşfləri başa düşməlidir. Bazarla bağlı o mövqeləndirməni anlamalıdır və s. Yəni, bu bir brieflə məhdudlaşan bir şey deyil. Mən bunu niyə deyirəm? Əslində, təsəvvür edin ki, az elə nümunələr yoxdur. Beynəlxalq bazarda, məsələn, reklam şirkətləri əməkdaşlıq elədiyi şirkətlərdən sifariş alarkən hansısa bir istiqamətdə bəzən aylarla o şirkətin az qala əməkdaşına çevrilirlər. Yəni, gəlirlər, gedirlər, nə bilim, test edirlər, məhsulu fikirləşirlər, nə bilim, hansı üstünlüyü, hansı xüsusiyyətləri var. Yəni, bununla bağlı ən qədər nümunə var ki, reklam şirkətləri nəticədə necə şedevr reklamlar ortaya çıxardıblar 3 aydan sonra, 5 aydan sonra və ya 6 aydan sonra. Amma bizdə bu formatda işin təşkili, mən rast gəlməmişəm açıqı yerli bazarda, rast gəlməmişəm ki, şirkət bəlli bir müddətə var,
müqavilə bağlayanlar var. Deyək ki, bir illik, ya iki illik, ya üç illik strateji tərəfdaşını seçir bu istiqamətdə. Amma bunlar nə qədər bir-biri ilə sıx işləyirlər, o sualdır. Niyə? Çünki bu tək agentliyin gəlib getməyindən getmir söhbət və ya agentliyə. Eyni zamanda, məsələn, briefin məğzində nə dayanır? Əsasən, birinci növbədə briefdə verilən suallar ki var, o sualları cavablandırmaq lazımdır. Bir çox şirkətlərin o sualların altını dolduracaq cavabları da yoxdur. Əsaslandırılmış cavabları yoxdur. Yəni, bunlar subyektiv şəkildə doldurulur. Yəni, məsələn, bugün Məhəmməd qaraya yaşıl deyər, amma sabah Əhməd yaşıla qara deyəcək, brief dəyişəcək. Fikrimi çatdıra bildim. Ona görə də birinci növbədə şirkət öz-özün tanımalıdır elə. Yəni, şirkətin daha doğrusu marketoloqu başa düşməlidir ki, bu şirkətin bir strategiyası nədir, hansı istiqamətə gedir. Ümumiyyətlə, bazar strategiyası, yəni rəqabət strategiyası nədən ibarətdir? İndi, və yolda buna hansı istiqamətdə, belə deyək, dəstək lazımdır. Digər bir problem də, fikrimcə, brieflə bağlı problem də, mən məsələn, açığı desəm, tərəfdarıyam ki, agentlik tərəfdən briefin formatı gəlsin. Çünki şirkət özündən brief hazırlayır, nəm Google-dan, oradan, buradan bir şablon qəlib şeylər tapır, götürür, doldurur. Niyə? Çünki agentlik deyir ki, siz göndərin. Bəzən vaxtlarda təəssüf ki. Amma buna bir siz mən necə baxıram? Yəni, mən düşünürəm ki, agentlik öz müştərini araşdırmaq istəyirsə, sorğunu da özgə atmalıdır. Kimi çatdıra bildim? Yəni, agentlik, çünki o sorğunun cavablarından gələcək, o sorğunun suallarından gələcək cavabları agentlik öz işində puzzle kimi quracaq. Və o suallara əgər agentlik vermirsə, şirkətdən brief formasını tələb edirsə, deməli, o puzzle-lar zaten qurulmayacaq. Mən bunda artıq əminəm. Və təcrübəm də onu mənə ispatlayıb. Misal, dəfələr nə olub ki, məndən brief istənilib, formatı ilə, içi ilə, falanla bir yerdə. O brief təqdim olunub, öz formamı götürüb doldurmuşam, içində hətta lazım olandan da əlavə məlumatlarla təmin eləmişəm. İş ortaya çıxanda, icay ortaya çıxanda baxmışam briefə, baxmışam işə, demişəm, bu briefi məndən niyə istədi ümumiyyətlə? Fikrimi çatdıra bildim. Yəni, sanki brief formal bir xarakter daşıyır. Fikrimi çatdıra bildim. Güya belə cool görsənmək üçün bizə brief verin. Verdim briefi. Amma icaya gəlir, baxırsan ki, bu briefi daha mən niyə verdim? Yəni, bu briefdən nə faydalandın ki sən, nə baş verdi ki burada? Yəni, nəticəsini görmədim açığı. Ona görə də düşünürəm ki, agentlik əgər öz müştərisini kəşf eləməlidirsə, uyğun suallarla uyğun cavabları da alıb öz həmin briefdən axan puzzle-ı özü qurmalıdır. Fikrimi çatdıra bildim. Bəli, bəli. Burada məqam nədən ibarətdir? Hamı, Azərbaycanda xüsusilə, hamı haqlıdır. Heç nə oturuşmub deyə, hamının yəni, özünün argumentləri var. Yəni, belə bir standart bir şey yoxdur ki, qayda budur. Dediyinizdə həqiqət var. Olur ki, müştəri tərəfdən də brief yazıla bilmir. Agentlik tərəfdən də briefi anlamayan agentliklər var. Brieflə işləməyi bacarmayan agentliklər var. Bayaq dediniz, o uzun müddət əməkdaşlıq. Mənim çox fəxrlə deyə biləcəyim bir şey var ki, biz Banko Baku ilə 5 il sərasər işləmişik. Milibankla təxminən 4 ilə yaxın. Aurora ilə 6-cı ildir. Ki, Bizon, Berk, Harika və s. içki sektorunu nəzərdə tuturam. 6 ildir artıq davam edir. Və orada sizin bayaq dediyiniz o məsələ, müştərini ki, öyrənirsə, biz orada, məsələn, Bizon Black Diamond Edition var, qara seriyası, o bizim ideyadır. Məsələn, Şamansın ideyası təklif kimi. Bizim ki, bəlkə belə bir məhsul buraxıldı, çox uğurlu oldu. Hə, proyektin şey, özü ümumiyyətlə bizdən ideya çıxıb. Harika brendi bizdən ideya çıxıb. Gəlin, hə, onu görmüşdün sosial mediyada. Amma kifayət qədər səs alıb. Niyə bu ideyalar bizdən çıxa bilir? Çünki uzun müddət işləyirik. Artıq şirkəti, kobud desək, bir sözdən anlayırıq. Və hətta şirkət hara doğru gedə bilər, nələr biz dəstək ola bilərik, onları da deyirik. Və şirkət qarşı tərəfdən, sağ olsunlar, dəyərləndirirlər ki, biz həm məhsul ideyasıyla, proyekt ideyasıyla, həm verdikləri briefin yerinə yetirilməsi ilə tam şəkildə dəstək ola biliriksə, niyə də bizdən çalışılmasın. Yəni, qarşı tərəfdə baxır ki, əgər bu şirkət mənim tam istəklərimə uyğundursa, niyə də bunu dayandırıb? Təəssüf ki, bəzi şirkətlər var ki,
siz demiş o qaraya yaşıl, yaşıla qara deməyə onu görmüşük. Yəni ki, bir il tamamında başqa bir menecer gəlir, tamamilə strategiya dəyişir. Bizim keysimiz var, təəssüf ki, çox kifayət qədər böyük, gücəli bir iş ərsəyə gəlinib. Şirkətin strategiyası dəyişir. Biz importa yox, indi eksporta fokuslanırıq. Yəni bir günün içində. Yəni bütün verdikləri o yatırım, qoyduqları yatırım havaya sorulmuş kimi oldu. Dediyim kimi, hər iki tərəf də hələ yol getməlidir. Hər iki tərəf də yol getməlidir. Bizim bayaq dediyiniz o mövzu brief məsələsində mən çalışdığım şirkətlərin bəzilərində olub ki, kifayət qədər böyük büdcələrlə işlədiklərindən öz komandalarında böyük sayda bir strateq şöbəsi saxlayıblar. Strateqlər nə işlə məşğuldur agentliklərdə? Bunlar bir növ, necə ki, bizdə agentlikdə müştərinin müştəri təmsilçisi dediyimiz vəzifə var, client service. Strateqlər də bir növ həmin o marketing komandasının agentlikdəki işini asanlaşdırır. Onlar filtrasiyadan keçirirlər, briefi və s. O işi indi bizdə mən görürəm, məsələn. Marketing biliyi də var deyə, kreativ təcrübə də azar da var deyə, mən onu keçirəm artısı lazım olanda. Təəssüf ki, o böyük büdcələr də yoxdur ki, belə bir komanda saxlayasan və ya yetişdirəsən. Azərbaycanda nə qədər reklam strategiyi, reklam sayısında marketing strategiyi tanırsınız? Yox saydadır, bir neçə nəfər ola bilər var, qlobal agentliklərdə ola bilsin ki, var. Bir neçə xarici vətəndaş Azərbaycanda bilirəm ki, var, xaricdən gəliblər və s. Yəni, bu özü də həmin o brief problemini yaradan məsələlərdən biridir. Nəticəsində nə durur? Büdcə. Nəticəsində nə durur? İqtisadiyyatın özü. Yəni, iqtisadiyyat imkan vermir o şirkətə ki, haradasa planlasın düzgün, haradasa uzun dayanaqlı bir strategiya yarada bilsin, siz demiş. O məcbur büdcələri kəsir. Böyük bir problemdir yaşadığımız. Biz onu indi müştərilərə çalışırıq. Yansıdaq, bəzi müştərilər var ki, anlayır, marketing savadı olanlar, sağ olsunlar, nəzərə alırlar büdcələrdə. Ha, bəzi müştərilər də var ki, o anlaya bilmir ki, mən niyə, məsələn, filan kəs X qiymətə edirsə, mən niyə X plus ödəməliyəm? Sonra da keyfiyyətdə təbii ki, o tərəfdə itirir. Həmin o dediyiniz, məsələn, indi bayaq bir anda hansı agenti nəzərdə tuturuz. Ola bilər ki, siz o briefi verdiniz, orada strateji düşüncəsi olan şəxs yox idi deyə. Yəni, o brief komandaya gedibsə, orada da kooperatorla tamam və ya kreativ komanda dizaynerlə tamam başqa bir istiqamətə gediblər. Yəni, bu da bir... Verilən əmin ideyalar üçün o dəfələrlə rastlaşmıyor, fərqli agentlərdə. Açığı deyəcəm, verdikləri ideya üçün elə bir briefə ehtiyac yox idi əslində. Yəni, söhbət çox primitiv bir şeylər gəlir masada. Biraz da oradan qaynaqlanır. Biraz, belə deyim, niyəsə bizdə elə düşünür ki, reklam agentliyi, marketing agentliyi, ümumiyyətlə marketing özü sadə bir şeydir. Baca oğlunu qoyam ora, filan kəsi qoyam ora, işləsin. Agentliyi də zəng eləyəcək ki, mənə filan şeyi verin, onlar da oturub eləyəcək. Amma necə eləyəcəklər, hansı sürətdə eləyəcəklər, hansı keyfiyyətdə eləyəcəklər və s. Orada da problem var. Necə ki, müştəri tərəfdə bu bazıoğlu problem var, agenti tərəfdə də var. Yəni, onu görürük, elə yaranıb bağlanan agentliklər məsələsində artısa o da aktual mövzudur. Ki, səhv adamlar niyəsə bunu çox asan bildilər deyə açdılar, kimlərsə işə götürdülər. Mən çox üzülürəm o keyslərdə. Çünki nə qədər şəxs, gənc və ya tutalım hətta bilikli adam, biraz da sektordan soyuyur. Reklam agentlikləri dayanıqlı deyil. Məsələn, mən deyəndə ki, biz 2009-dan Şamansk, hətta deyim sizə ki, rəsmi olaraq 2009-dan varıq. Freelance olaraq Şamansk brendi altında 2007-dən varıq. Yəni, araşdırsaq, Google-da çıxır bəzi işlər ki, 2007-də var, 2006-da var. Yəni, uzun bir yol gəlmişik və dayanıqlı gəlmişik. Bir də görsün ki, kimsə açdı, parladı, komanda yığdı, kimlərsə gəldi. Daha sonra bir il, iki il sonra öz həvəsimi itdi adamın biznes mind baxırdı. Burada da bizim sektorda da iki tip agentliklər var. O sıfırdan işin içindən çıxıb böyüyüb agentliyə çevrilənlər. Bir də bu işdə deyəsən yaxşı pul var. 5-10 dizayner yığım, 50-60 məsələn restoran götürürüm, SMM eləyim. Ta-ta-ta-ta kalkulyatorla vurur. Sonra görür ki, yox, bu alınmır. Bağlayır. Nəticədə nə baş verir? Bir, ümumiyyətlə, həmin o gənclərin belə deyim də, həm vaxtını alır, həm inkişafını
səhv yönə istiqamətləndirir, həm onları işdən soyudur və s. Və biz sonra onun problemini yaşayırıq. Bizə neçə dəfə olub ki, komanda gələnə deyir ki, hətta adlı sanlığa getdikdən gələn bir əməkdaşımız deyir ki, reklama necə olur, indi bildim. Hmm. Yəni, travma yaşayıb gəlib. Səhv işlər görüb gəlib. Yəni, təbii olacaq, kreativdən çox uzaq texniki işlər görüb gəlib, halbuki eləməməli idi. Yəni, o istedadlı adam, indi hər adamında da şey yoxdur da, mən öz arzumun dalınca, indi bu dəbidə olan şeydə, öz arzumun dalınca getməliyəm, 9-6 boyuna eyməməliyəm, nə bilin, adam var ki, deyir ki, hədə bu olmalıdır, bunu deyir. Yəni, o qırağa baxmır, o qədər, bəlkə qorxur iş yerini dəyişib yeni bir macəra dalınca getməyə. Yəni, onlar soyuyur, baxırsa ki, dizayner idi. Bu yaxında elə bir keslə rastlaşmışam, dizayner, tamam başqa bir sahədədir, çox da yaxşı dizaynerdir. Demək ki, bezib və ya bir, burdan elə salam göndərirəm, Akşin'a baxırsa, Akşin'i yəqin çox adam bəlkə də tanımır. Azərbaycanın ən istedadlı dizaynerlərindən biri idi. Sadəcə onu həm öz xarakterizə mülayimliyi, həm müştərilərin biraz yırtıcılığı, büdcələrin azlığından o qədər bezdi ki işdən, hal-hazırda köçüb Rusiyaya, bildiyiniz, çobut desəm, alverlə məşğul. Möhtəşəm illüstrasiya bazarıq var, möhtəşəm duyumu var, rəng duyumu, packaging, mənim çox sevdiyim sahədir. FMCG qablaşdırma, zövq aldığım bir işdir, brendin qablaşdırma. O sahədə çox böyük bir istedadır, sadəcə nə yetirmişik? Səhv yerə düşüb, şərtlər indisi gətirib, bezib. Yəni, düşünün ki, biz tanış olanda, belə bir case danışım, dinləyicilər də kimsə bilirsən, okey, bilməyənlər də varsa. Yəni, stok saytlar var, çox ucuz qiymətə hazır illüstrasiya ala bilirsiniz. Bəli. Düşünün ki, şirkət illüstrasiyaya 2-3 dollar ayırmırdı deyə, Akşin o vaxt CorelDraw-da inanılmaz qəlizlikdə illüstrasiyanı Corel-da sıfırdan çəkirdi. Və siz ona baxıb, yəni mən bu halına rastlarına inanın şok oldum ki, niyə axı bir insanın 2 gün, iş günü gedir? Məsəl üçün deyirəm də, hansısa süd məhsulunun üzərində inə idi, dağlardı, klassika. Bunu sıfırdan çəkir, hansı ki, misal üçün, eyni şeyi çəkir də, yəni bir var deyərlər ki, biraz yeni bir şey yarad. Bir deyilə bunun eynisini, 2 dollar ver, bu adamı da 2 gün vaxtına qənaət elə başqa iş görürsün. Yəni adam soyudu, biznesdən getdi. Və bu da Azərbaycan elə həmin o FMCG-də qablaşdırma. İndi buradan salam göndərəm Rahibi Dəmirqayıya, hal-hazırda ən yaxşılardan biridir, illüstrator olaraq, dizayner olaraq. Yəni onun tərzində, onun tipində bir Akşin var idi məsələn, indi yoxdur. Demək bu problem var. Yaralı yerlərə toxundunuz, hələ fikirləşirəm. Yox, çox belə keyslər var, yaşadığımız, gördüyümüz, məsələn ki, kooperator olub, tamam başqa bir sahəyə keçib, niyə? Çünki müştəri tərəfdənmi, ya öz rəhbərliyi tərəfdənmi? Çobut desə, terrora məruz qalıb ki, öz ideyaların vermək istəyirdi. Mən çox şeyə də yanıram ki, qabaq məsələn QVM var idi. Məsələn, oradan heç olmasa nəsə yazırdılar, sinarlı və s. oradan yetişirdilər. İndi o da yoxdur. Hamı təəssüf ki, bizdə də bütün müştəri tərəf köklənib SMM-ə. Sanki SMM bir xilas şeyidir ki, SMM postu belə olsa, yəni, milyonlar qazanacaq. Halbuki dünyada SMM baxırsa ki, dəstəkləyici bir instrument. Bizdə niyəsə hamı SMM-dən möcüzə gözür ki, SMM, demirəm, rolu yoxdur, böyük rolu var. Amma çox yaxşı istedadlar baxıram ki, o həmin o bataqlıqda bir növ qalıb çıxa bilmir. Məsələn, tapşırıq verir, sinar yazılmaq üçün yeni əməkdaş götürəndə və s. Baxırsınız ki, artıq fokuslanıb o kiçik bir çərçivəyə oradan çıxa bilmir. Bu da bir bazarımızı öldürən bir şeylərdə. Bu bizim yaralı yerlərimizdə təbii. Belə, yəni, tərs çalışırıq. Elə bir məsələyə toxundunuz ki, mən ağlımda əslində tam başqa bir sual verəcəkdim, amma buradan belə bir sual çıxırdı, məndə sual çıxır, yaranır. Biz əslində kreativlə, hər kəs kreativ ola bilərmi deyə bir buraxılış etmişdik, bizim ikinci buraxılışımız idi, Ağa Rəcəb bəylə. İndi sizin vurguladığınız məqam, bəli, razıyam, şirkət olaraq biz də çalışanda onun o qıtlığı hiss edirik. İstər agentlik tərəfdən, istər daxildə hiss edirik. Bəzən onun texniki tərəflər mane olur ki, o insan yaradıcı düşünsün, çünki o texniki də fikirləşməlidir. Amma
bu komanda şəklində tamamlanmalıdır. Yaxşı, o zaman kreativ bir insanın kreativ yetişməsi üçün, kreativliyini inkişaf elətdirməsi üçün necə bir mühit lazımdır ona? Ya agentlik mi lazımdır, yoxsa şirkətdə mi çalışmalıdır? Məsələn, bir tendensiya yarandı ki, hamı agentlikdən getdi ki, yox, agentlikdə çox brief gəlir, deadline-lar çox sıx-sıx qoyulur, mən çatdırmıram, ondan sonra şirkətə keçim. Gəldi, gördü, şirkət, o şirkət, yəni agentliyə bir 10 gün vaxt verirsə, şirkətə deyir ki, 3 günə bir dən bir şey yaz, bir reklam çəkək. Mən əslində o sualı fərqli, o suala fərqli cavab verərdim və ya o sualı suallaşdırardım yenidən. Yönəldəcəm Orxan bu gün. Yoxdur, mən hazır. Amma telefonu da söndürmüşəm, rahatam. Yəni problem. Mən problemi nədə görəm, birinci onun cavabını verəyəm açıqda. Bu gün mən şirkətlərdə çalışıram, çalışıram. Mütəxəssis qıtlığı yaşayıram, yaşayıram. Amma düzdür, deyir, tək əldən səs çıxmaz. Amma bir səy göstərəm ki, bazar üçün mütəxəssislər yetişsin. Aha, düzdür. Bəli. Mən şəxsən bu agentliklərin şikayətin bəhanə kimi qəbul edirəm. İndiyə qədər hansı agentlik barmağını barmağının üstünə vurub, öz bazarını yetişdirib? Bax, bu sualım. Bəli, maraqlı bir mövzudur. Yəni, biz məktəbinizi niyə yaratmamısınız? Məktəbi yaratmaq burada, başa düşdüm, mən də Şaman Sadlan danışmam, ümumi elə. Çünki sektorda da az bir təcrübəniz yoxdur. Yəni, bir dəfə təhsil, bir dəfə görmədim ki, bir təşəbbüs olaraq təlim, təhsil verən hansısa bir tərəfə gəlsin reklam, bir 3-5 reklama getirir yığışdan. Çünki, qardaşım, mən bazarımda əziyyət çəkirəm, mütəxəssis yetişmir. 10 manat qazanmıram, bu 1 manatı da mən səni maliyyələşdirirəm, bu 5 nəfərimiz. Zəhmət olmasa, yaxşı bir təlimçilər, mütəxəssislər tap gətir. Xaricdən, buradan fərqi yoxdur. Lap biz gələk arada özümüz dəstək olaq. Amma bu mütəxəssisləri yetişdir ki, faydalanaq, bazar faydalansın və müştərilərimiz faydalansın. Bu təşəbbüsdən gedir. Bəli, indi bir yeni bir təşəbbüs var. O, ümid edirəm ki, uğurlu nəticələr verər. Bizdə fərq nədir, məsələn, marketing camiasından? Əsas fərqlərdən biri odur ki, bu sektor istedada əsaslanan bir. Məsələn, götürsək dizayner də, kooperatör də və s. Bayaq nə dedim, KV-dən gəldi? Çünki istedadlı adamlar özü gedib oranı tapırdı. Oradan yavaş-yavaş yetişirdilər. Yazıb ozu bir neçə nəfər var ki, köhnə nəsildən onlar oradan gəliblər. Orada bişirdilər. KV-nin özü nə idi? Qısa zamanda güldürməlisən. Qısa zamanda çox qısa reklamla bənzərlik nədədir? Hər ikisi məhdud zamana sahibdir. Yəni, sən 30 saniyə içində, 15 saniyə içində işi bitirməlisin. Yəni, oradan yetişib gəlirdilər və artıq reklam sektorunda da başlayırdılar. Məsələn, mən özüm KVN-dən haradasa sayıram gəlmiş kimi, çünki ən azı o zarafatları yazırdım. Birbaşa iştirak eləməsəm də komanda, zarafatları yazırdım. Daha sonra şeirlər var idi, daha sonra hekayələr, PS yazmışam, bir çox blog yazılar yazmışam. Məsələn, yəni, bu dərəcə bir dərəcə gəlib, amma tam təsadüfi də gəlib reklama getdiyinə düşmüşəm. Yəni, mən özüm belə düşüncəli şəkildə, planlı şəkildə reklama getdiyinə gəlməmişəm. Yəni, mən düşdüm və orada nə yaxşı ki, uyğun bir mühitə düşmüşəm. Buradan bir salam da Əhməd Balabəyevə göndərirəm, ilk kreativ direktoruma çox dəstək olub, çox arxa olub. Yəni, burada məsələ tək ondan gedmir ki, nəsə öyrədməlisən. Bəzən olur ki, səhvlərinə belə şans verməlisən. Yəni, Əhməd sağ olsun, Mirazər çox sağ olsun, ilk kreativ direktorların Tansu Gülaydın olsun, yəni, yol göstəriblər və işləyə-işləyə, məsələn, mənim ilk bəzən şirkətdə mən komanda ilə danışıram. Keçmiş təcrübələrdən və s. biləm, digər agentliklərdə də çox kümən belədir. Həm yetişdirmək üçün, həm də bilsinlər deyək ki, məsələ tək buradakı işlərlə bitirmək. Mənim ilk, yəni çəkinmədən deyirəm, reklam mesajlarından biri, siqaret markalarından biri üçün olub ki, ciyərləriniz bayram etsin. Sağlamlığa zərərlidir. Bəli, təbii ki, bilmirdim, mən tamam başqa bir sektordan gələn, satışa dəstək olmaq istəyən adam belə bir mesajla gəlmişdim mənə. İzah etdilər ki, etika var, qanunlar var və s. Siqaret o deyil. Yəni, burada bunu eləyə bilməz. Sağlamlığa zərərlidir. Bəli, sağlamlığa
çox pis zərərlidir hətta. Özüm də siqaret çəkməyən insan kimi niyəsə istəyirdim hamı çəksin. Yəni bunu izah elədilər. Başa saldılar ki, bu səhvləri eləmək olmaz. Zaman. Zaman verdilər reklamaya. İndi bizim böyük bir problemimiz nədir? Həmin o illərə fərqdə zamanımız yoxdur. Bəs kim eləyəcək yaxşı? Sizin o dediyiniz məsələ ki, 10 gün agentlikdə var idisə, 3 gün şirkətdə var. İndi həmin o 3 gün agentlikdə də hətta 2 gün. İndi biz artıq, məsələn, illərlə şaman sözü yetişdirib, biz, hətta bizim bir dostumuz da artıq əməkdaşımız olub Fuad. Ona yaxşı bir söz var, xoşuma gəlir. Fuad özü hal-hazırda Code Academy-də əsas UI-UX müəllimlərdən biridir ki, şamans məktəbdir. Buradan onu da salam göndərəm, çox sağ ol deyirəm bu ifadəsini. Həqiqətən biz bir çox kadrlar yetişdirmişik, zaman vermişik. Hə, olub ki, səhvlər də eləmişik, səhv kandidatlar götürmüşük, baxmışıq ki, alınmır. Olub ki, bəlkə biz səhv yer olmuşuq hansısa kandidat üçün başqa yerdə daha yaxşı ola bilərdi. Biz sürətli işləyən bir agentliyik, sürət üzərinə, sürətli, operativ, effektiv. Bəlkə də kimsə daha çox zaman almaydı, o alına bilmədi təəssüf. Yəni, çalışırıq ki, o zamanı verək, səhvləri eləsin, izah eləyək ki, onları. Amma baxırıq, indi son vaxtlar götürdüyümüz əməkdaşlar, əvvəl əgər sıfır təcrübəli götürürüksə, istedadına inanaraq, perspektivinə güvənək, indi məcburuq təcrübəli götürürük. Çünki bizdən tələb də artıq odur ki, indi bu dəqiqə bu saat. Yəni, bir gün... Məsələn, bugün bir görüşdə idik, Norm Sementlə 2 illik müqavilə bağlamışıq, tender qazanmışıq. Orada məsələn, görüş keçirdik, məsələn, çox sevindim zaman verməklərinə ki, biz sizə anlayırıq, yeni bir sektordur, yeni bir agentliksiz, uzun bir yol gedəcəyik və biz başa düşürük ki, sizinlə maksimum sıx əməkdaşlıqda olmalıyıq. Nə gözəl, sevindim ki, anlayırlar. Ki, birdən-birə agentlik tamam başqa bir mindsetdə olan insanlar gəlib tikinti biznesini, sement biznesini bir günün içində ideal formada apara bilməzdir. Amma belə bir şey, məsələn, PMD ilə FMC qrup yaşayırıb, bir ildir artıq kontraktını davam edir. İlk ay, yəni, çətin getdi, zaman verilər ki, okey, bizi başladılar, bu belə olmalıdır, bu belə olmalıdır və artıq ideal şəkildə gedir. Yəni, o zamanı verəndə, necə ki, Aurora'da biz deyirəm, 6 il işləyirik. O zaman veriləndə agentliklə artıq tandem qurulanda çox yaxşı nəticələr alınır. Təəssüf ki, bəxsə dediyiniz kimi, çox qısa müddətli project-based işlər görünür və ya heç bir il tamam olur başqa bir agentliyə, tamam əks qütbdən bir agentliyə də belə deyim. Agentliklər də eyni sektorda olsaq da xarakter olaraq tamam fərqli-fərqlidirlər. Yəni, işlərindən də görünür. Yəni, şirkət var ki, daha çox sağlam satış yönündə kreativ qurur. Şirkət var ki, kreativ üzərinə kreativ qurur, belə deyim. Ki, daha doğrusu orada fəlsəfə fərqi ola bilər ki, biridir ki, kreativdirsə okeydir. Biz məsələn düşünürük ki, sadəcə kreativdirsə okeydir deyil. Düzgün kreativ olmalıdır, satışa yönlü kreativ olmalıdır. Ona görə müştərilərimizdən də məsələn bu hiss olunur. Ki, bizim müştərilər daha çox nəticəyə fokuslanan müştərilərdir. Şamansa həmişə deyirəm, bilməm, niyəsə nəticə istəyən belə bir reputasiya yaradmışıq ki, bizə nəticə lazımdır. Birlikdə əməkdaşlıq eləyək. Şükür Allah ki, o reputasiyanı bu 15 ildə ilmə-ilmə toxuya-toxuya gəlmişik və hələ də qoruyuruq. Yəni, biz nə birdən-birə partlayış eləmişik, nə birdən-birə böyümüşük. İndi hal-hazırda olan komanda sayına 15 ilə gəlmiş. Yəni, biz 2 nəfərlə başlayanıq. O, dediyim kimi, 10 nəfər yığaq, 3, sonra ki, ay, yox, bunun qabağına dayanmaq olmur. O qədər də böyük, gəlirli biznes deyilmiş. Keçən verilişdə toxunduğunuz məsələlər kimi. İndi, məsələn, yenicə xəbər çıxdı ki, Azərbaycan reklam bazarı 201 milyona yox. Absurd dəyəkəm, Azərbaycan çoxdan 500 milyonları da keçməli idi. Yəni, biz hələ, yəni, təəssüf ki, iqtisadiyyatdan gələn şeylərdir ki, reklam ehtiyacı olmayan şirkətlərimiz var. Hansı ki, deyir ki, zaten mən... Dırnaq içində. Satıram. Yəni, nə yaxşı ki, monopoliya artıq yoxdur və artıq ehtiyacları
olacaq ümid edirəm. Amma yəni olub ki, və çox yaxşı nəzarətə götürülür. Gediş yəni, adını göstərir. Əla. Yəni bildiyiniz kimi bəzi şeylər baş verir ki, niyə? Yəni onsuz da məndən başqa kim nə alacaqlar? Hamısı rəqabət mühiti üçün. Yəni bunlar da 200 milyona qalmasının bir səbəbidir. Mən... Bəlkə də çoxdan artıq daha böyük bir yerlərə gəlməyi idi. Daha böyük. Niyə biz məsələn şeydən Qipdə ilə Qazaxıstan bazarına baxırıq? Biz yəni çobud desək nə istedadda onlardan geri deyilik, nə savadda, nə biliklərdə və s. Amma demək ki, bəzi şeylər var ki, o iqtisadiyyata bağlıdır. Gəliz dərin mövzudur. Ona görə çox da ora girmirəm, amma faktdır bu. Əslində əli müəllim. Şəffaflıq olsa, sözünü kəsirəm üzrünüzə. Şəffaflıq olsa, mən inandırım sizi, şirkətlərdə daha sağlam marketing komandası olacaq, kreativ tərəfdə də daha sağlam və rəqabətçil komandalar qurulacaq. Ümumiyyətlə, reklam sektorda daha mən həmişə biz həm də production tərəfdə güclüyük deyə, Şamans production. Həmişə deyirəm ki, biz dünyada bəlkə də mətbəxtdə ən çox reklam çəkən ölkəyik. Dünyada. Bəlkə. O qədər iddialıs. Bu iddial deyil, bu bərbad bir şeydir. Bütün reklamlarımız mətbəxtdə çəkilir. Niyə? Yəni, hə, mətbəxtdə. Hə, pozitiv demirəm. Yəni, negativ tərəfdən deyirəm ki, niyə? Büdcə azdır. Mətbəxtə çəkək. Ata, ana, iki uşaq. Ata, ana, iki uşaq. Ata, ana, iki uşaq. Mən nə qədər vaxtı deyirəm ki... Ailə konseptinə çəkildir. Ailə mətbəxtdən çölə çıxmır. Və eyni mətbəxtə çəkirik. Oxşar mətbəxtdə. İndi bu digəli başqa bir sual çıxır. 10 dənə ölkədir. Hə, o mövzun razıyam. 10 dənə, sorry, mətbəxtdir. Rəssamlarımız... 10 reklam, hamısı eyni yerdə çəkilir. Yəni, mən də onu gətirirəm ki, bəli, bəli. Rəssam biraz orasını dəyişir, biraz burasını. Niyə? Büdcəyə görə. Və ya, məsələn, mən artıq vermişəm deməkdən ki, gəlin bir dənə ata, ana, iki dənə oğlan uşağı qoyaq. Hə, ata, ana, iki dənə qız qoyaq. Ata, ana, bir oğlan, bir qız. Ata, ana, bir oğlan, bir qız. Təbliğ edirik ki, belə olsun da. Yox, başa düşürəm. Yəni, indi birində də biraz fərqliyə gedək də. Bir dəfə yazsınlar ki, burada niyə qız yoxdur? Burada niyə oğlan yoxdur? Yəni, bu sual özü də, hətta belə deyim də, bəlkə də virallaşdırır da kobud desəm. Nəsə bir engagement yaradır, şeydiliyinlə desək. Yox, şablon, ata, ana. Yağ reklamı, nə bilim, düyü reklamı, süd reklamı, hər şey bir mətbəxtdədir və siz demiş, eyni mətbəxtdədir. Eyni ana, üç yerdə, eyni qadın üç yerdə ana rolunda. O, hə, o artıq ayrı bir mövzudur ki, orada bir şey var da, müəyyən, o mövzuda mən də razıyam. Bir də görürsünüz ki, bir şirkətdə çəkilən reklamın simasını keçib uzun bir müddət keçməmiş digər reklam, digər rəqib şirkətin reklamında da görürsünüz. Da dənə, bu da ayrı bir mövzudur əslində. Bəli, mövzudur, bilməm, onu da yo, bu çox böyük bir mövzudur. Bu çox böyük bir mövzudur. Rəqim doludur. Mənim, amma bir məsələn istəyərdim elə... Büdcə ilə bağlı, yəni büdcə deyəndə əslində sadəcə fikriniz maraqlıdır. Mənim konkret fikrim yoxdur bununla bağlı. Müəyyən bir müşahidələrim var. Ümumiyyətlə, agentlik reklam məhsulunu yaradıb, o reklam məhsulunun nəticələri ilə şirkət yanında olmalıdır, yoxsa kənar qalmalıdır? Yəni, tam anlamadım. Demək istədiyim nədir? Reklam məhsulunu yaratdı, təhvil verdi... Və şirkət də bu reklam məhsulundan yaxşı nəticələr gözləyir. Satış etmiş oldu. Bəli. Yəni, satışı eləyib kənarda qalmalıdır, yoxsa hər hansı bir formada nəticələri, belə deyək də, məsuliyyət nöqtəyi nəzərində şirkətin yanında olmalıdır. Yəni, hər iki tərəf okeydir. Yəni, o da ola bilər, bu da ola bilər. Bizim belə bir keysimiz var, belə bir yaşadığımız bir hal var ki, bir neçə dəfə biz belə demişik ki, bu ideyaya biz inanırıq, bu məhsula biz inanırıq. Hətta o qədər ki, mən dediyim kimi də o brandingə, packagingə çox inandığım üçün deyirəm ki, heç bir ödəniş istəmirik. İlin sonunda gəlin hansısa bir faizə razılaşaq, şəffaf şəkildə. Olub ki, razılaşmışıq, iş gedib, sonra müqavilə etapında başlanılıb şərtdə dəyişməyə cığallıqlar. Mən artıq başa düşürəm ki, okey, bizim danışdığımız faiz azalınır və s. və daha deyirəm ki, özüm onda deyirəm ki, üzr sayın, mümkünsə biz bir fiks qiymətə razılaşaq. Yəni, çox təəssüf edirəm ki, o mən əminəm ki, faizlə olsa mən daha çox qazanacağam agentliyə olaraq. Mən buna əminəm, şəffaf şəkildə geçsə proses. Mən bunu bilirəm.
Çünki həm təcrübə, həm intuisiya, həm bu işi bilməyim mənə imkan verdiyim ki, mənim verdiyim məhsul keyfiyyətlidir və bu satılacaq. Digər tərəf artıq görəndə ki, çıxarlıqlara başlayır. Bu bir neçə dəfə olur, bir dəfə olmayıb, ona görə deyirəm. Bir neçə dəfə olur və özüm görürəm ki, orada artıq şərtlər dəyişməyə başlanır, orada artıq nələrsə düşünür. Yəni, görməmişəm onu. Çox istəyərdim olsun. Hətta indi izləyən müştərilərdən varsa maraqlı keys. Hətta arada bir iki dəfə Facebookda yazmışam ki, yaxşı brieflə gəlin, maraqlı, qeyri-adi, kreativ həqiqətən brieflə gəlin. Biz heç bir fee, heç bir ödəniş istəmirik. Yaxşı brieflə gəlin, amma məhsulu da ortaya çıxarın. Baxın, sizdən əvvəl bir görüşdən gəlirəm. Çox maraqlı bir biznesmenlə tanış olduq. Yeni bir məhsul bazara çıxaracaq. Kifayət qədər adekvat insan təsiri bağışladı mənə. Ümid edirəm ki, bu mövzu orada alınar. Çox ümid edirəm ki, bu dəfə o tilsimi qıraraq. Çünki iki səbəb var. Bir, həqiqətən mən istəyirəm müştəri də görsün ki, bizim məhsulumuza inamımız var. Yəni, biz sadəcə pul almaq üçün işi gördük, yaşa bir şəkil verdik, get çap elə, bazara, rəfə çıxart falan filan. O da zaten uzun bir prosesdir, get. Sonra gəlində deyən ki, mən deyim ki, merchandiserin problemindən bəlkə olub və s. Bir də var ki, mən özüm istəyirəm ki, onun sahibi olam. Zaten Avroradakı məhsullarda, Slavyankayla 4 ildə işləyirik. Slavyankada mən sahibləmişəm bu məhsulu. Özüm artıq şəkili də çəkib göndərirəm, rəhbərinə deyirəm, marketing menedjerlərə danışıram. Harikada da, Beqdə də, Bizonda da, Slavyankada da və ya digər brandingini və s. elədiyimiz şeylərini. Özüm o işdə maraqlıyam. Bu prosesi kənarında dayanmırsınız da? Dayanmıram. Çünki mən o məhsulu ki görəndə küçədə kiminsə əlində, başa düşürəm, mənim də rolum var. İndi xoş təsir bağışlayır da. Və s. və ilaxır ki, insanları zəhərləyirsiniz və s. və ilaxır. Var bu keys, belə bir neqativ alırıq biz də şirkət olaraq. Hə, bildim hansı məhsula nəsə edirik. Amma dediyim kimi, bizim dişimiz o satışa dəstək olmaqdır. Mən onu görəndə və yaxud hal-hazırda bir yeni bir brend var. Bilməm, bunlar reklam sayılır mı, ad çəkim çəkməyir? Problem yox, narahat olun. Məsələn, Flamingo brendi yaratmışıq Engin şirkəti üçün. Kosmetika satışıyla məşğul olacaq bir şirkətdir. Məsələn, mən çox təzədir, iki də mağaza. Bir mağaza açılıb, bir Crescent Mall-da standımız var. Üstədə onun artıq çantasını görürəm xanımlarının. Zövq alıram ki, bizim düşündüyümüz ad, bizim yaratdığımız brend artıq şəhərdə gəzirsə, yəni zövq alırım, həqiqətən. Yəni, məsələ o ödəniş aldım və s. invoice kəsdim deyil. Onu həm də həyata keçdiyini görmək və yeni bir coffee shop brendi yaradmışıq. Özüm də orada tez-tez onu paylaşıram. Bəzi insanlar da elə bir mühəmdir, coffee-sto. Zövq alıram ki, bu yarandı, bu bir ideya idi. Bu bir ad idi ki, coffee-sto və qlobal brend olmaq üçün çalışmışıq ki, hətta xaricdə də asa biləcək bir ad olsun. Mən onu zövq alıram yanından keçəndə və tam təsadüfdən də bizim ofisin yanıdır. Yəni, biz biznesmenlə görüşəndə yeri demirdi ki, məxfidir, bir-iki problem yaşamışdı. Tam gəldi ki, yan-yana. Zövq alıram belə şeylərdən və ya indi Tom Store, Avroranın ağzı şəbikəsi. Yəni, bu mövzu sadəcə pul deyil də, mənim üçün həm də zövqdir, sevgidir. Yəni, yenə deyirəm, əgər maraqlı bir brief varsa, burdan açıq mesajdan deyirəm, heç bir ödəniş istəmədən, bunun düzdür, qurbanı da olmuşam bunun ki, böyük bir dələduzluqla da rastlaşmışı. Olub belə bir keys ki, dost dediyimiz adam sağ olsun, yəni də yaxşı bir marketing vəzifəsindədir, təbrik edirəm. İşi görüb, adı götürüb, istifadə edib, sağ olsun, hələ də bizi nə vaxt ödəniş alırıq, nə vaxt çeyirik, nə vaxt çeyirik etapında saxlayıb. Açıqlayın burdan. Açıqlayın, biz də rekord qalırıq. Çox adama deyirəm də, indi özü yəqin ki, görəcək. Özü bildi. Biraz sanacaq. Salam deyirəm. Yüksək vəzifəli bir maaşı da keçib, ümid deyirəm. Və tək bizə yox, bir neçə agentliklə bu keys baş veribmiş. Bir dənə bəlamız, birindən birinə keçirəm, sonra. Azərbaycanda heç kim dələduzluqla rastlaşanda, aldadılanda başqası ilə bunu paylaşmır. Gəlib demir ki, Əli, belə bir insan var, sən də tanırsan, mən də tanıram, sən də tanırsan, ehtiyat sabah sənə də gələcək. Bağım üçün deyirəm də adını seçək. Heç kim onu demir. İndi mən buradan bir ipucu göndərirəm, artıq ipucuları deyirəm ki, cəmat araşdırsın da. Biraz istəmirəm, zaten Orxan biraz acı dil, çətin adam. Reputasiyası niyəsə qazanmışam. İstəmirəm bu biraz. Yəni,
bir-birimizə desək ki, belə bir məsələlər var. Bazar düzələr. Bəlkə haradasa biraz daha sağlamlaşar. Yəni mən də indi qorxa-qorxa demərəm ki, referin təbii ki, gələndə artıq müqaviləsi ilə olacaq, detalları ilə olacaq, başqa mövzular olacaq ki, ay dostluq filan gördüyü dostluqlar sağ olsunlar. İndi başqa bir case-də. Görə mən niyə gülürəm? Mənə çox maraqlıdır. Hamının başına gələcək şey. Amma mən niyə bu qədər pozitivəm bu gün? Şey, məsələn, kimsə yıxılanda niyə gülürük? Həmin effektdir. Yəni o artıq. Yox, əslində. Yox, şey baxımdan demirəm ki. Pis mən psixoloji şey normaldır. Yox, bu gün mənim nəsə hər şey pozitiv baxmağım gəlir. Mən nəyin nə nəticə çıxartdım bu açığı bu qədər vəziyyətin belə olmağını gözləmirdim mən. Çünki mənim reklam şirkətim yoxdur. Və kreativ agentliyim yoxdur, ifadəni çalışıram düz qurum. Amma belə çıxır ki, bazar doğrudan da... Çətin imiş. Mən qarışıq və çətin. Sevən bir insanam deyə. Və istəyirəm ki, hər şey sağlam olsun. Yəni, bayaq birinci dediyim kimi, biz biznesmen agentliyi deyilik. Sıfırdan öz əziyyətimizlə qazanırıq. Biz sevdiyimiz işlə məşğuluq, sıfırdan əziyyətlə gəlmişik. Yəni elə кейslər var, elə кейslər var ki, siz şok olarsınız. Biz məsələn banklardan birinə branding hazırlamışıq zamanda, loqosunu işləməliyik və s. və ilaxır. Hər şey danışanda deyirlər, müqavilə, biz müqaviləli şəkildə. Hüquq departamentinin rəhbəri dəvət edir. Orada bir problem yaşadıq. Dedi ki, bax, otağa açıq ki, 20 nəfər hüquqşünas var. Məbləğ də çox böyük deyil. Əgər sən düşünürsən ki, məhkəmədə bu 20 nəfəri udacaqsan, ged bir məhkəməyə, haqlısan. Özü də deyir, ha, haqlısan. Ged bir məhkəməyə, biz səni süründürəcəyik, 20 nəfəri. Ged, mən nə edirəm? X qoyuram o işin üzrünə, keçirəm növbətiyə. Çünki ona xərcləyəcək effortum, əsəbim, stresim və s. Məni digər işlərdən saxlayacaq, mənə lazımdır mı? Bu nə ilə bağlı? Yəni, pulu verməyəcəm deyə. Hə, deyir, yəni ki, pulu verməyəcəm. Yəni, pul da böyük bir pul deyil, ha. Yəni, məsələ, problem nədir? Problem odur ki, biz loqo yaradan etapda daxildə dizayner, bayaq dediniz mövzu, brifə heç aidiyyatı olmayan loqo yaradıb və o təsdiqləyib. Rəhbərlik təsdiqləyib, briflə əlaqəsi yoxdur yaxından uzaqdan. Bilmirəm, indi bir ifadə edəcəm, o aşağılamaq kimi çıxacaq mı, dizayneriyə yox. Yəni, əlaqəsiz bir şey yaradılıb. Yaradıb, indi yanındaymış, kefindən bir düşüb, rəhbərin brifdən xəbəri mi olmayıb, hər nəsə təsdiqləyib. Və biz də bu loqonun əsasında brandbook yığmalıyıq. Yəni, və biz brandbooku da yığmalı olduq, yığdıq. Hətta yığdız da o işi. Logotipə görə ödəniş istəyirik ki, biz logotipi də iş görmüşdə. Bizim günahımız deyil ki, siz bizdən əlavə paralel heç aidiyyət olmamış ki. Yəni, marketing komandası deyir ki, yox, belə deyil, siz eləməmişsiniz də, niyə verməliyik? Bizə deyir, yaxın müqavilədə yazılıb ki, bizdən işləyirsiniz, bizdən almalısınız. Və siz də variant vermişsiniz. Kifayət qədər və brifə uyğun. Və ya, brifə uyğun deyilsə belə, gəlin belə deyir ki, biz səfik. Biz brifə uyğun verməmişiksə, yəni o da brifə uyğun deyil. Yəni bizi seçmirsinizsə, onu da seçməməlisiniz. Və bu üç imkan şey var, üç imkan var ki, hə, növbətisini elin, siz yönləndirin, biz düzəldək. İllər əvvəl olur, çox müddət əvvəl, amma olur. Belə bir кейslər də var. Hə, indi iki tərəfdə dediyim kimi, mən demirəm tam cuna, ancaq marketing tərəflərdə də, agentliklərdə də var. Mən sizə bir sirr açıram, mənim əslində, bax, buradan kameraya deyirəm, öz başıma gəlib. Agentliklə dostluq, tanışıq, hər şey yaxşıdır. İstəmişəm agentliyini şirk etsin. Amma sonradan yuxarıda fikir dəyişib. Mən də məcburam da necəsə bir şeyi aşırdım. Amma agentliyi etiraf eləmişəm ki, pul çatmadı, ya nə bilim, filan ora bura. Yenə deyirəm. Fikir dəyişdi. Bunu niyə ifadə elədim? Orxan bəy dediyi bankda işləyən marketoloq mən olmamışam. 100%. Amma marketing mütəxəssislər. Çox əla bir layihə eləmişdi o vaxt dəmir bankda. Mən çox xoşlayıram o şey, çox sadə bir şeydir. Astanaya da, Astaraya da pul götürmələri, Dubaya da, Qubaya da pul götürmələri. Söz oyunu ilə maraqlı bir şeydir. 1-2 hərif dəyişməklə minlərlə kilometrli məsafəni göstərdi. Çox az büdcəli bir qrafik rolik idi. Nə qəşən yadda qaldı. Yox, o mənim sevdiyim tərzdir. Ki, qısa, sadə bir həll. Yəni, şov göstərmədən, CGI eləmədən, 100 minlər xərcləmədən çıxan ideya. Diqqət çəkən bir şey. Ümumiyyətlə, ən sevdiyim reklamlardan biri. Onu da deyim,
vaxtınızı alacağım. Buradan gənclər də izləyirlərsə bilsinlər. Koç Holding'in zamanında möhtəşəm bir reklam var idi sosial. Təəssüf ki, YouTube-da tapamıyorum. Tapan olsa xahiş edirəm, linklərdə, kommentlərdə qoysun. Qaranlıq bir kadrdır, düşünün. Qaranlıqdır. Bir əl belə barmaqlar görür. Bax, budur. Kadr bundan ibarətdir. Bir əl belə verir və səs də deyir ki, hal-hazırda Türkiyədə yüz minlərlə gənc işsizlikdən elə bir kafedə oturur vaxtı. Biz Koç Holding olaraq gəlir və klaviaturada başladı işləməyə. İşdə təmin edir. İki əl, qaranlıq, klaviatura səsi və voiceover. Mesaj getdi. Möhtəşəm. Yəni, mənim sevdiyim tərz budur. Sadə və net. Onu mən şeydə çox bəyəndiyim bir reklamdır. Karacanın da eyni şəkildə ki, 8 Mart reklam, 8 Mart günündən bağlı, qadınlar günündən bağlı qadına şiddət varsa sofrada yoxuz deyə məhsul bir dənə sufrə və salam. Yəni, çox qısa və net bir mesaj var. Mən sevdiyim indi old school bir az reklam şeydir də tərzində. Hamı çalışır. Uçan qaçan o deyiləm onu, uçan qaçan nələr? Yəni, sözümün nəticəsi də elə o idi ki, bəzən marketing mütəxəssislərini də məngəniyə salırlar. Yəni, təəssüf ki, yenə də gəlir, məsələ söykənir biznesin özünə. Bəzən çox təşəkkürlər Orxan bəy. Əslində, mənim son sualım vardı ki, reklam sahəsində hansı bir yeniliklər görmək istərdiniz? Amma elə bir yalnız sizin deyiniz ki. Əslində, mənim yenilik yox, mənim sualım var idi nə ilə bağlı. Yəni, hansı dəyişikliklər ona bilməm, cavab verməyə zaman qalıb bir-iki dəqiqə yoxsa? Olar, bir-iki dəqiqə sizin üçün qurbandım mənim. Çox sağ olun. Bir sonra davam eləyəm. Bax, bu indi AI dövrüdür də. Bu kreativ məsələ, risklər nə görürsünüz bundan bağlı? Yəni, hansısa bir formada yaxın gələcəkdə kreativ ssenarilər və yaxud da kreativ production AI əvəz eləyəcək bunu, yoxsa yox? Artıq başlayıb, gedilir. Elə onu demək istəyirdim ki, ona doğru gedilir. Mən özüm də maraqla izləyirəm ki, necə olacaq. Biz indi bəzi işlərdə artıq istifadə edirik AI-nin dəstəyini. Bu ola bilər storyboard hazırlanmasında, moodboard yaradılmasında və s. Artıq biz ən azı iki nümunə deyə bilərəm ki, müştəri ilə görüşmüşük və müştəri brend üçün adı ChatGPT üzərindən yaratdığını deyir. Bu, deyim sizə ki, primitiv də adlardır açıqı da. Variantları görmüşük biz, necə bir adlar verir. Yəni, olur ki, yəni, belə deyim də, ilk məhsul olduğu üçün öz sektorunda. O primitiv adından çıxa bilir. İkinci artıq onu götürəməzdir, ikinci daha kreativə gedməlidir. Hələ ki, gedir, bilməm hara doğru gedəcək, necə olacaq, heç bir proqnozum yoxdur. Ki, heç kimin düşünmələm ki, proqnozu var. Yəni, təsir eləyir mi? Təsir eləyir. Haradasa standartları yüksəldib ki, qabaq məsələn, storyboard çəkilməsi, moodboard hazırlamağı uzun vaxt alırdı. İndi, məsələn, yazırıq o lazım olan ifadələri və şəkil alırıq. İdealdan uzaqdır, amma ən azı ideyanı izah etməyə kömək edir. Sınar yaradılmağında harası gəlib çıxılacaqmı? Bu dəqiqə bir şey deyəmirəm, bəlkə 2 ilə, 3 ilə yaradacaq. Onda biz nə edəcəyik? Yəni, podcastlarda danışacaq ki, əvvəl necə idi? Əvvəllər belə deyildi. Çox güman ki... Məncə 2-3 ilə podcast da çəkiləcək, sünni intellekt tərəfində. Və 2-3 ilə də podcast buraxılışı, podcastın adı da dəyişəcək, ailələr və talilər olacaq. Belə deyim. Ağlamalı podcast olacaq. Maraqla izləyirəm şəxsən özüm də. Düşünürəm ki, əgər məqsəd mənə görə bir növ sosializmi gətirməkdirsə ki, insanlar sadəcə... Bu sosializm də biraz o ifadə edir. İftidai icma dövründə azanda necə gedib yemək yirdilərsə, heç nə eləmirdi. İnsan hazırdı, gedib ov edirdi yemək üçün. 9-da durmurdu, 6-da işdən çıxmırdı və s. Belə bir öhdəlikləri yox idi. Maraqlı bənzər. Sadəcə yaşamaq üçün yaşayırdı. Heç nə eləmədən hər şeyə hazırdı. Produkt desək, bir növ indi o tam sosializm də o ifadə deyil bəlkə də. Yəni, robot sənin üçün işləyir, kod. Buna bağlı bir animasiya var idi. Sən sadəcə yaşayırsan. Mən qorxuram elə şeydən ki, insanları kütləşdirəcək. Adını unutmuşam, Yeva var idi orada bir dənə. Yeva və şey, robot filmi idi, animasiya idi. Orada da eyni şəkildə göstərdi ki, insanlar artıq elə bir şeyə çatdılar ki, dünyanı tərk edirlər hətta kosmik bir gəmidə və heç bir hərəkət etmirlərdi. Yəni, onlar o qədər bir köklük yaranır onlardan, sadəcə stullar özləri də hərəkət edir. Yeməyi belə özləri yemirlərdi. Yəni, o dərəcədə bir şey göstərir. Yəni, adını unutmuşam, qeyd edəcəm. Robot bənzətməklə ona doğru gedilir. Kütləşməyə. Yəni,
Yəni kütləşmə mi deyək? Yəni heç bir şeyə baş işlətməyə ehtiyac yoxdur. Çox neqativdən danışdıq. Artıq kifayət eləyir. Çox həqiqətən ağrılı məqamlara toxundunuz. Yəni mən belə bu dərəcədə təsəvvür etmirdim. Əgər doğrudan cəmiyyəti, insanlığı maddi olaraq təmin edəcəklərsə və robotlar iş görəcəksə bizim üçün, niyə deyək? Nə qədər stres içində yaşamalıyım? Yox, elə deməyin oradan. Yəni, biraz da istirahat edin. Sadəcə onu bilirəm ki, belə hiss elədim ki, sizin... Mən həyatın mənası qalmaz. Mən indi belə deyim də, anti-utopik şeylərə gedim. Mən yoxam, artıq mövzulara keçib. 1984-lər mi deysəm, robotların inqilabına mı geçsək? Yəni, mövzu çox gəlizdir. Burada məncə... Şənlotlarla. Yenə də vurğulamaq, dilim dolaşdı bir də. Yenə də vurğulamaq istəyərdim ki, həqiqətən sizin danışdığınız çətinliklərdən sonra və vurğuluyordunuz ki, işinizi sevirsiniz və məncə bu qədər çətinliyə dözməyinizə tək səbəbi məhz işinizə aşiq olmağınızdır. Sevmək yox, artıq bu sevmək deyil. Yəni, sevgi belə bir yerə qədər ki, yəni artıq yoxdur, bu qədər stres, bu qədər aldatma, bu qədər yaxın insan tərəfindən zərbə görmək. Bu podcast sözünün əsr mənasında belə lap belə şeyə buyurdu. Yəni, bu qədər ağırlıq. Misal, heç mən bilmirdim, sevginin mərhələləri var. Sevmək, aşiq. Mən maralı də bilmirəm. Bəlkə də yoxdur, bilmirəm. Mən belə belə deyirəm. Amma eşq daha böyük bir mövzudur. Maralıdır. Yəni, o çətinliklər də işin bir oyunun bir hissəsi kimi qəbul edir. Mənim, siz niyə mənə son iki verilişdə ancaq səhv tuturursunuz? Mən indi yadmaşdım, podcast qutarır. Yox, biraz belə çox gərgin keçdi. Çünki, yenidirəm, ağlamalı keçdi podcastımız. Ona görə də zarafat eləmək lazım. Çəhrayı rənglərdən istəmirəm. Çünki real olaraq keyslər var. Bunların üzərinə uzun-uzun danışa bilərik növbəti mövzularda da. Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, gəldiniz, çox sağ olun. Yenə dəftərimdəki suallar qaldı. Yenə dəftərimdəki suallar qaldı, yenə də ağlımda olan suallar qaldı. Amma cavablarınızda onsuz da böyük əksəriyyətinə toxunmuş oldunuz və günün mövzularına toxunduq, aktual mövzulara toxunduq düşünürəm. Çox təşəkkür edirəm bir daha. 40-cı buraxılış çox ağır oldu. 40-dır, yəni 40 necə olar? Çağırarız 39-da, 41-də. Kreativ gəlir. 40 belə alın. Olsun, olsun. Biz gelişin yaxşı mənada. 40-da çağırmışıq. Yəni, 40-da 40-a çağırmışsınız. Deyirsiniz ki, niyə belə? Çox təşəkkür edirəm, Orxan. Mənim sualım qalmadı. Nə deyəsən daha? Heç nə. Çox təşəkkürlər. İlinə gələrsiniz. Toparlayın. Sağ ol. Yox, bir də çağırmaram ilinə. Ortalarda bir yerlərdə inşallah təkrar bir də baxarıq, toxunarıq məsələlərə. Çünki agentliklə bağlı həqiqətən fərqli-fərqli. Əslində, reklam tam ayrı toxunulacaq bir mövzudur. Agentliyin özünün tam ayrı, əməkdaşlarla bağlı toxunulacaq mövzular tam ayrıdır və böyük bir əhatə eləyir. Çox təşəkkürlər bir daha. Bəli, bizim bugünkü buraxılışımızın tərəfdaşı var, Lidlab. Onların komandasına çox təşəkkür edirik. Marketing Talks-un bütün sosial mediada səhifələri var, izləyə bilərsiniz. Sosial mediamızda bizi shortslarla təmin edirlər, minnətdarıq onlara. Əgər sizin də sosial mediada hər hansı bir layihələriniz varsa və agentliyi axtarırsınızsa, o zaman Lidlab sizə dəstək ola bilər. Onların telefon nömrələri, mail ünvanlarını, ümumiyyətlə səhifələrini qeyd etmiş olacaq ki, keçid edib işlərinlə tanış ola bilərsiniz. 10 ildən artıqdır ki, bazarda, 12 ildən artıqdır ki, bazarda fəaliyyət göstərirlər. Və düşünürəm ki, onlar da kifayət qədər təcrübəyə sahiblər ki, sizin işlərinin öhdəsindən gələ bilsinlər. Minnətdaram. Çox sağ olun. Çəkiliş üçün isə Media Fabrikdə görüşdük hər zamanki kimi. Əgər sizin də çəkilişlə bağlı, podkastlarla bağlı ideyalarınız varsa, Media Fabrikə müraciət edə bilərsiniz. 40-cı buraxılışda bizim olduğunuza görə çox sağ olun. Biraz ağır tonlarla keçmiş oldu, amma reallıqlara toxunmuş olduq. Əgər sizin də hər hansı bir fikir və ideyalarınız varsa, qonaq təklifləriniz varsa yaza bilərsiniz. İstər şərh bölməsinə, istər bizim özümüzə ayrı-ayrılıqda, istər Marketing Talks-un səhifələrinə mütləq geri dönüş eləməyə çalışacaq və edəcəyik də inşallah. Və ən son olaraq sizdən istəyim, 40 verilişdir ki sizinləyi və 40 verilişdir ki hər hansı bir şəkildə dəstək olmağa çalışırıq. Bizim qazancımız sadəcə kimlərinsə faydalanmağıdır, özüm də başda olmaqla. Yəni, tək ümid yerimiz belə deyək də, kimsə bu buraxılışa baxanda, iki nəfər belə olsa, hansısa bir şəkildə onun vizyonu açılsın, hansısa bir şəkildə ona dəstək olmuş olaq, bu layihə belə yox, belə də eləsəm deyə maraqlı ola bilər. Tək sizdən istəyim, abunə olmağınız və bəyənməyiniz, şərh yazmağınız, dəstək olmağınız, paylaşmağınızdır. Yəni, gəlib gizli-gizli baxıb getməyin də, uzun sözün qısası. Çünki var, bilirəm, indi buna baxanlar belə var. Əlbəttə ki, niyə yoxdur, niyə yoxdur? 40-cı buraxılışdır da, bunu istəyim də artıq, heç olmasa. Onsuz da dostlarınız, tanışlarınız, sonra nə bilim, tələbələriniz falan.
özləri məlumat veribizə ki, biz baxırıq, qarşıda oturub baxır əslində. Bəli, bəli. Hətta mən də görəndə çox adam deyir ki, Əli müəllimlə hələ də soruşmursunuz, necəsiniz? Yəni bu söhbətə qədər bilirsinizsə, niyə abunə olmursunuz? Sağ olun, təşəkkür edirəm bizimlə olduğunuza görə.